Axşamınız xeyir. Avqust ayının 6-sına olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında hava şəraiti gündüz qısa müddətli yağmurlu olacaq. Gecə 21-26, gündüz 33-38 dərəcə isti olacaq. Şərqi Zəngəzurda gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Temperatur gecə 13-18, gündüz 18-23 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə gündüz saatlarında yağmurlu hava şəraiti müşahidə ediləcək. Hərarət gecə 13-18, gündüz 18-23 dərəcə isti təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə havanın bəzi saatlarda yağmurlu olacağı ehtimalı olunur. Sinoptiklər gecə 20-25, gündüz 31-36 dərəcə isti olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında havanın günün müəyyən saatlarında yağıntı olacağı gözlənilir. Gecə 18-23, gündüz 30-35 dərəcə isti. Dağlarda gecə 12-17, gündüz 20-25 dərəcə isti olacaq. Mərkəzi aranda bəzi saatlarda yağmurlu hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 22-26, gündüz 33-38 dərəcə istini göstərəcək. Cənub bölgəsində havanın əsasən yağınsız keçəcəyi bildirilir. Hərarət gecə 21-24, gündüz 30-35 dərəcə isti. Dağlarda gecə 19-21, gündüz 24-29 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 30-34 dərəcə isti olacaq. Gəncə şəhərində havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə 23, gündüz 33 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Əhvalınız da havalar kimi xoş olsun. Sağ olun, salamat qalın.